Yeni döykanında. Fransanın xarici ərazisi olan Mayotta adasında yeni doğulmuş miqrant uşaqlarına Fransa vətəndaşlığı verilməyəcək. Bu barədə Fransa daxili işlər naziri Gerald Dermann məlumat verib. Biz Mayottada miqrantlara qarşı radikal bir qərar qəbul etməyi niyyətindəyik. Fransız valideynlərin övladı olmasanız, Fransa vətəndaşı ola bilməyəcəksiniz deyə o bildirib. Qərarla bağlı yaxın vaxtlarda konstitusiya müvafiq dəyişiklik ediləcək. Hazırda qüvvədə olan qanunvericiliyi əsasən əcnəbilərin Fransa ərazisində doğulan uşaqları na ölkə vətəndaşlığı verilir. Qadağanın yalnız Mayotte adasına qarşı tətbiq edilməsi iddia seçkiliyi üzündə etiraf edir. Çünki adada Afrika qitəsindən gələn şəxslər üstünlük təşkil edir.